Prezident İlham Əliyev noyabrın 12-də Müqəddəs Taxtacın Dövlət Katibi Kardinal Pietro Parolin ilə görüşüb. Söhbət zamanı Azərbaycanda müxtəlif dinlərin nümayəndələrinin dostluq və harmoniya şəraitində yaşamaları məmnunluqla qeyd olundu. Dövlətimizin başçısı vurğuladı ki, ölkəmizdə multikulturalizm dövlət siyasəti olmaqla yanaşı, eyni zamanda bizim həyat tərzimizdədir. Müqəddəs Taxtacın Dövlət Katibi Azərbaycanda ikinci katolik kilsəsinin lahihaləndirilməsi və tikilməsi prosesinə görə təşəkkürünü bildirdi. Bu, ölkəmizdə multikulturalizmə və dinlər arası dialoqa verilən töhfənin nümunəsi kimi dəyərləndirildi. Prezident İlham Əliyev qədim Xristian irsinə olan Albaniyasının da Azərbaycan da dövlət tərəfindən qorunduğunu dedi və ölkəmizin ən erkən və qədim Xristian icmalarının yaşadığı məkan olduğunu vurğuladı. Görüşdə Azərbaycan dövlətinin və Heydər Əliyev fondunun Vatikanda və dünyanın müxtəlif regionlarında Xristian irsinin bərpasına verdiyi töhfə yüksək qiymətləndirildi. Azərbaycanla Vatikan arasında əlaqələrdən məmnunluq ifadə olundu. Qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparıldı.